Salam dəyərli izləyicilərimiz, bu gün sizi Masazır qəsəbəsinin girişində ana yolun üzərində yerləşən gözəl bir dənə mənzillə tanış edəcəm. Mənzil qeyd edək ki, geniş belə bir binanın holudur, gözünüz maşallah boydadır. Geniş, rahat, səliqəli bir binadır. Evimiz paket kupça, ipoteka, dövlət ipotekası yararlayır. Evimiz full təmirdən çıxmış. 3 otaqlı mənzildir. Gördüyünüz kimi evimiz həqiqətən çox geniş, səliqəli, işıqlı yataq otaqlarının birisidir. Bütün hündürlüyü 3,20-dir. Belə Masazır qəsəbəsinin bax hemen yanında da apartman dikilir. Ceyran Batan gölünə qədər yəni buradan görsənən bir mənzərəsi var. Yəni hündür bir ərazidə yerləşir. Qəşəng təmin olunubdur. TV-sin bütün otaqlar TV-sin yer nəzərdə tutulubdur. Bura mətbəx yeri nəzərdə tutulubdur. Girişdə istipoldur. Burada bir yataq otağımız yenə pəncərəsinin qarşısı gördüyünüz kimi birbaşa. Burada üç otaqdır, yəni bütün pəncərələr də açıq. Birbaşa. Bu pəncərəmiz baxır yenə düz Ceyran Batan gölünə, yəni Xırdalan tərəfə. Buradan pəncərəmiz belə bir xol bağlanıb burada. Qazı suyu işığı çəkilibdir. Bax sayğaçlar qoyulubdur. Evimiz paket kupçadır. Bu da Masazın giriş hissəsinə, yolun, ana yolun qırağında bax. Bir bloku birbaşa yolun qırağına açır, ikinci blokdur bu. Bax belə gözəl gördüyünüz kimi hündür. Gözəl bir mənzildir. Mənzilimiz 77 kvadratdır. Gördüyünüz kimi 3 otaqlıdır. Bu da zalın TV setidir. Bu evimiz əvvəl biraz fərqli qiymətə satışa qoymuşdu. Sahibi birbaşa endirim eləyib. 99 min manatla 3 otaq 77 kvadrat paket kupçanı götürübdü. Müqavilə ilə 77 kvadrat olub. Amma kupçanı götürüb, bilmirəm kupçada dəqiq neçə kvadrat. 99 min manatdan satışdadır. Real adamla əlaqə saxlayıb ətraflı məlumat ala bilərlər. İlk öncə deyim ki, yəni evimizdə yəni bina, həyət fərqi yoxdur. Bu binada başqa 54, 65, 66, 60 kvadratlı mənzillərimiz də var. Bu da paket kupçadır. Ətraflı məlumat üçün də əlaqə nömrəni xatırladıram. 050 055 662 82 12. Əlaqə saxlayıb bütün məlumatları əldə edə bilərsiniz.